Hamı kimi doğulsa da, hamı kimi yaşamadı. Cəllabadda doğulub büyüdüyü evin qarşısında nə vaxtsa dayanıb atasını, anasını, dostlarını gözlədiyi yerdən indi şəkli baxır. Doğmaları, yaxınları ilə yanaşı bu evə gəlib gedən, əvvəllər tanımadığı insanlara baxmaqdan doymur. Həyatdan, yaşamaqdan və döyüşüb qalib gəlməkdən doymadığı kimi. Onun haqqında ən qısa, ən doğru və ən acı məlumatlar belədir. Mayor Əhməd Abdullayev 1976-cı ilin 30 iyulunda Cəllabadda Ziyalı ailəsində doğulub. 1991-ci ildə Cəmşid Naxçıvansk adına hərbi məktəbə daxil olub. 1992-ci ildə təhsilini İstanbul Şəhər Hərbi Məktəbində, 1996-cı ildən Ankara Hərbi Akademiyasında davam etdirib. Almaniyada, İsveçrədə keçirilən hərbi təlimlərdə iştirak edib. 2001-ci ildən 2010-cu ilədə Azərbaycanda xüsusi təyinatlı dəstədə çalışıb. 2010-cu ilin mart ayından Tərtər rayonunda yerləşən En Salih hərbi hissədə xidmətini davam etdirib. Bu evdə hamının hiss edə biləcəyi bir istilik, doğmalıq, bir də sonu görünməyən bir həsrət var. Nə vaxtsa bu evdə, bu masa arxasında xəyallar qurar, arzular bəslərdi. İndi divardakı şəkillər, masanın üzərindəki qəzetlər, jurnallar, kitablar ondan və onun yoxluğundan danışır. Baxmayaraq ki, əsgər ölmür. Yox, ölmür. Əsgər həmişə öndədir. Özü olmayanda əsgərin ruhu savaşır, adı döyüşür. Orduda xidmət etməyən kəs cəmiyyətdə hörmət qazana bilməz. Bunlar Əhmədin öz əlləri ilə yazdığı sözlərdir. Çağırır ana, mən fır düşməndən qisas almağa. Mən fır düşməndən qisas almağa. Səcdəgahdır, qibləgahdır, üç beyli düş.